1-ci Qarabağ müharibəsinin şəhidi İlham Cavadxan oğlu Rəciyevin Sumqay şəhərində Abidə Bulaq kompleksinin açılışı olub. Öncə Azərbaycan Respublikasının dövlətini səsləndirilib. Daha sonra şəhidlərin əziz xatirəsi bir dəqiqəli sükutla yad edilib. Açılış mərasimində dövlət və hökumət rəsmiləri, şəhidin doğmaları və yaxınları iştirak edib. Təşəkkür edirik. Ayrı iştirak xərc edirəm. Sayın suyu axar olsun, gənclərimizin ziyaret yerine çevrilsin və əminəm ki, belə də olacaq. Bildirilib ki, İlham Rəciyev 1966-cı il mayın 17-sində anadan olub. 1994-cü il aprelin 18-sində isə şəhid olub. Şəhidin ailəsi həm qürurlu, həm də sevinclidir. Çünki Azərbaycan torpaqlarımız yağı düşməndən azad olunub. 1-ci Qarabağ müharibəsində şəhid olan İlham Rəciyevin qisası alınıb. 44 günlük vətən müharibəsində şəhidimizin qohumları Xəlil Ağayev və Hikmət Bağırov eyni zamanda millərlə Azərbaycan oğlu onun qisasını alıblar. Şəhidin qohumları da ən uca zirvə olan şəhidlik zirvəsini ucalıblar. Bugün Qarabağımız azaddır və biz bu azadlığa görə şəhidlərimizə borçluyuq. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.